Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz abituriyentlər. Qəbul imtahanları ilə əlaqədar olaraq 2017-ci ilin iyul ayında keçirilmiş qəbul imtahanı, yəni birinci qrup, ikinci variant suallarının davamını qeydə alıram. 11-ci sual, ştrixləmiş hissənin sahəsini tapın. Funksiyaları qeyd edim. Y bərabərdir, x kvadrat. Üstəgəl 2-də 1x minus 3. Digər funksiya 2-də 1x üstəgəl 1. Düz xətləri ilə, yəni əyriləri ilə məhdudlanmış fiqurun sahəsi tələb olunur. Kəsişmə nöqtəsinin koordinatları tapılmalıdır. Öncə onları bərabərləşdirək uşaqlar. Yəni x kvadrat üstəgəl 2-də 1x minus 3 bərabərdir. 2-də 1x üstəgəl 1. 2-də 1x-lar islah olunur, belə deyim. X kvadrat bərabərdir 1 üstəgəl 3, 4. X bərabərdir müsbət mənfi 2. Yəni, uşaqlar, şəkilə diqqət etsəniz, yəni, kəsişmə nöqtəsinin koordinatlarından birisi mənfi 2, digərisi müsbət 2-dir. Amma, ştrixlənmiş isə diqqət edin, 0-dan sağadır. Yəni, 0-2 arasıdır, aydındırma. Ştrixlənmiş isə 0-2 arasıdır deyə o inteqralın sərhədləri sayılır onlar. Yəni, 0-dan 2-yə inteqral, aydındırma. Amma inteqral daxilində funksiyaların fərqi yazılır. Yəni, biz bunu mövzudan tanıyırıq. Yəni, x kvadrat üstəgəl 2-də 1x minus 3... Minus fərqi yazılır inteqral daxilində. 2-də 1x üstəgəl 1. Dx yazmadım. Yazmayıb. Bərabərdir. 2-də 1x-lar islah olunur. Qalır inteqral daxilində x kvadrat minus 4. Belə. Və sonra ibtidai tapaq. X kvadratının ibtidaisi x üzəri 3 böl 3-dür əlbəttə. 4-ün ibtidaisi isə 4x-dir. İndi isə hesablayaq. Yəni, fb minus fa. X-in yerini 2 qoysaq, olur 8 böl 3 minus 8. Amma 0 qoyanda ibtidai funksiyada x-in yerinə 0 alınır. Problem yoxdur. Və 16 böl 3 alınır, mənfi. Amma təbii ki, biz sahəyi hesablayırıq. Mütləq onun modulunu nəzərə almalıyıq. 16 böl 3, 11-ci sualda D variantı doğru cavabdır. Bəli. Sim, uşaqlara davam edirik. İkinci sual, düzgün 8 bucaqlının daxili bucağını tapın. Mən öncə onun xarici bucağını tapıram. Bax, yazıram, xarici bucaq bərabərdir. Biz bilirik ki, düzgün n bucaqlılarda, ümumiyyətlə n bucaqlılarda xarici bucaqların cəmi 360 dərəcədir. Amma bu düzgün n bucaqlıdır. Onun bir xarici bucağını bilmək üçün, yəni bölmək lazımdır 360 dərəcəni bucaqların sayına. N. İndi bizdə 8 bucaqlıdır uşaqlar. Biz N-in yerinə 8 qoyuruq. Yəni 360 dərəcəni 8-ə bölürük. Alırıq 45 dərəcə. Bu onun xarici bucağıdır. Amma daxili bucaq tələb olunur. Və daxili bucaq təbii ki, xarici bucaqla qonşudur. Yəni daxili bucağı tapmaq üçün nə edirik? 180 dərəcədən xarici bucağın qiymətini çıxaraq. Yəni 135 dərəcə doğru cavab olur. A bəndi. Siləyə uşaqlar, növbəti suala baxaq. Diaqramda riziyat, kimya və biologiya. Uşaqlar, riziyat kitabları diqqət edin diaqrama. Riziyat kitablarının sayı 80-dir. Qeyd edirəm. 80. Fizika bərabər, yəni fizika yox, fizika 60-dır. Qeyd edək, fizika 60. Kimya 50, yazaq, kimya 50, biologiya 10, biologiya 10. Və sual, satılan kitabların neçə faizi riziyyat dərsliyidir? Uşaqlar, ümumilikdə neçə kitab satılıb, onları toplayaq. Olur, 200, ümumilikdə 200 kitab satılıb. Amma riziyyat, yəni 80, bütün kitabların, yəni 200-ün,
neçə faiz edir? 80 200-ü neçə faiz edir? 80 böl 200 vur 100 faiz. Aydındırma. Sə bərabərdir 40 faiz. Doğru cavabdır. İndi isə növbəti suala baxaq. Əslində 14-cü sualda maraqlıdır uşaqlar. Bəli uşaqlar. Və dövr onluq kəsrə aid olan bir sual tipidir. 0 tam dövrdə A, 9-da A-dır. 9-da A-dır. Bax, burada qeyd edirəm. Uşaqlar, 0 tam dövrdə A, 9-da A-dır. Bəli, bəli. Amma 0 tam dövrdə B, yəni 9-da B-dir. Biz bunu bilirik. O mənada 9-da A-nın kvadratı olur 81 A kvadrat. Üstə gəl. 9-da B-nin kvadratı olur 8, 81-də B kvadrat. Məxrəcində isə A kvadrat üstə gəl B kvadrat. Yəni ifadəsini sadələşdirin. Sürətində 81 ortaq məxrəc qəbul olunur. Məxrəclər bərabərdir və A kvadrat üstə B kvadrat sürətlər toplanılır. Və gördüyünüz kimi A kvadrat üstə B kvadratlar ixtisar olunur. Və 1 böl 81 qalır. Bəli. Bəndi doğru cavabdır. İndi 15-ci suala baxaq. O da maraqlıdır. Niyə? Sinifdə 27 şagird oxuyur. Təbii ki, onların bir qismi qız, digər qismi oğlandır. İndi uşaqlar yazaq burada. Qızların sayı x olsun. Amma oğlanların sayı, yəni ümumilikdə uşaqların sayı 27-dir deyə, oğlanların sayı 27 minus x olacaq. Bəli. Sinif nümayəndəsinin oğlan olması ehtimalı 2 bölü 3-ə bərabərdirsə. Bilirik ki, normalda kombinzonla tapılır. Yəni, bu bir nəfərdir. Belə ümumi halların sayı ilə da yaza bilərəm, kombinzonla da yaza bilərəm. Uşaqlar, yəni, kəsr qatlı məxrəcində ümumi halların sayı, yəni 27 şagird var, 27 yazıram məxrəcində. Amma onlardan x qız, amma 27 minus x isə oğlandır. Ona görə mən kəsrin sürətində oğlanların sayını yazıram. Çünki sinif nümayəndəsinin oğlan olma ehtimalı 3-də 2-də. Ona görə uşaqlar, yəni mümkün olan halların sayını ümumi halların sayına böldüm, bərabərdir 3-də 2 yazdım. İndi isə buradan tənasibi həll edək. 81 minus 3x bərabərdir 54. 3x bərabərdir 81 minus 54, 27. X bərabərdir 9 alınır. Yəni, burada 15-ci sualda doğru cavab A variantıdır. Çünki qızların sayı tələb olunur. Cavab 9. İndi uşaqların növbəti suala baxaq. Üç bücağın iki tərəfinin uzunluğu maraqlıdır. Topluda var üç bücaqlarda bir neçə dənə. Bir tərəfinin uzunluğu 4, digər tərəfinin uzunluğu 6 cm-dir. Perimetr. Perimetr hansı aralığa daxil olmalıdır? Uşaqlar, perimetr, biz bilirik ki, üç bücağın üçüncü tərəfi digər iki tərəfin fərqindən böyük, yəni modulundan böyük, cəmindən kiçik olmalıdır. Yəni, üçüncü tərəfini ala biləcəyi qiymətlər 6 minus 4, 6 plus 4, yəni 2-10 arası olan qiymətlərdir. Aydındırma. Amma perimetr bizdən tələb olunur. Yəni, perimetr bütün tərəflərin cəmidir. Aydındırma. Perimetr A plus B plus C-dir. Yəni, A məlumdur bizdə 4, B məlumdur 6, amma C-nin alacağı, yəni C 2 və 10 arası dəyişir. Aydındırma. Nəzərə alsa, yəni düsturumuzda A plus B, yəni 4 üstə gəl 6, üstə gəl C-nin yerinə bir dəfə 2 qoyuram soldan, amma sağda isə A plus B plus C, yəni 4 üstə gəl 6 üstə gəl 10 qoyuram C-nin yerinə. Aydındırma. Yəni C, yəni 3-cü tərəf 2-10 aralığında dəyişir deyə düsturda C-nin yerinə bir dəfə 2, bir dəfə də 10 qoyuram. Və perimetrin daxil olduğu aralığı tapıram. Olur 12-dən böyük, 20-dən kiçik. Yəni 12-20 arası C bəndi. Növbəti sual 17-ci sualdır. Uşaqlar, bu çox həqiqətən yaxşı sualdır. Ümumiyyətlə, yazana qədər bir dənə söz deyim. Bu qəbuldan, birinci qrupun birinci variantından. Mən 15 sual təqdim etmişəm var kanalda. Amma indi 25 sualı tam olaraq təqdim edirəm. Yəni, 15 sual digər variantdandır. Yəni, bunlar deyil, digər variantdandır. Amma bənzərləri də əlbəttə. P2-ni tapın. Uşaqlar, ilk öncə nə etmək lazımdır?
P2 x-in yerinə 2 qoymaq deməkdir. X-in yerinə 2 qoymaq deməkdir. Amma gördüyünüz kimi x-2-yə burada bilirsiniz x³+7x-2 vuruqlara ayrılmalıdır. Birdən birinci PX-i tapaq uşaqlar. PX bərabərdir kəsr xəttə x³+7x-22/x-2. Aydındır mı? Yəni, px-i tapdım. İndi mən bunu vuruqlara ayırıb ixtisara aparmalıyam, uşaqlar. Vuruqlara ayırıb ixtisara aparmalıyam. Bir dəqiqə izninizdə. Demək, onu necə ayırıq, uşaqlar, vuruqlara? x³+7x qalsın. -22-ni yazaq, -21-1 kimi olar. Yox. Uşaqlar, mən tapacağım. 11-dən 4-dür bəlkə. Yox. 8-dən 14, bəlkə 8-dən 14-dür. -8, -14 deyəsən o da. -22-ni uşaqlar yazaq. -14, -8 kimi. Düşünürəm, bəlkə kubları fərqi qruplaşdırma üsulu apararam ona görə. Belə, eyb yox olsun, bərabərdir. 7x-14, 7 mötərizə xaricinə çıxarılır, x-2 qalır. Üstə gəl, x³-8 kublar fərqinə görə ayrılır, x-2 vurma, x² üstə gəl, 2x üstə gəl, 4 kimi vuruqlar ayrılır. Əla, əla, problem yoxdur, x-2 ortaq vuruq kimi mötərizə xaricinə çıxarılır və ixtisara aparılır. Problem yoxdur, mənə lazım idi o x-2-nin ixtisarı. Qalır 7 üstə gəl x² üstə gəl 2x üstə gəl 4 qalır. Yəni, bu bizim px-imizdir, uşaqlar. Bu bizim px-imizdir. Və bizdən p2 tələb olunur. P2 tələb olunur. Yəni, x-in yerinə 2 qoyuruq. Olur 11. Olur 11. Üstə gəl x-in yerinə 2 qoyuram. Bax, burada bu px-dir. Aydın, bu px-dir. X-in yerinə 2 qoyuram. Olur 11 üstə 4 üstə 4. Olur 19. Yəni, D variantı doğru cavabdır. 17-ci sualda. Bəli, bəli. İndi isə uşaqlar, 18-ci suala gəlin, baxaq. O da maraqlı bir tipdir. Üç bıçaqlardan və oxşarlıqdan biraz belə əlaqəlidir. Üç bıçağı burada təsvir edəm. Şəkil özü çəkilib gördüyünüz kimi. AB bərabərdir, BC. Yəni, üç bıçaq bərabər yanlıdır. DB 3-dür. Mən bura 3 yazıram. AD-nin BC-yə olan nisbəti 1-in 4-ədir. Yəni, bura K-dır, bura 4K-dır. Yəni, nisbətlər verilmişdir gördüyünüz kimi. Və tələb olunur DG parçası. Yəni, bura X yazıram. Belə. Uşaqlar, ilk öncə nəzərə alaq ki, üç bıçağımız bərabər yanlıdır. Yəni, yan tərəflər nədir? Bərabərdir. Ona görə uşaqlar, 3+K bərabərdir. 4K yazıram. Niyə yazıram? Çünki üç bıçağımız bərabər yanlıdır. Və buradan qanı 1 tapıram. Tapdım. Qoyun burada yerinə. Bura olur 4. 4 vur 1, 4. K1-ə tapıldı. Gördüyünüz kimi yan tərəflər bərabərləşdi və K1 tapıldı. İndi isə uşaqlar oxşarlığı hər halda istifadə etməliyəm. Dedim, burada səliqə ilə 4 yazdım. Çünki ora 4 K-ydı. 4 K-ydı. 4 vur 1, 4 oldu. İndi uşaqlar, bura isə K-ydı. Bura 1 yazıram. İndi isə oxşarlığı quraq. Bu üç bıçağı, bax, bu kiçik üç bıçağı oxşardır böyük üç bıçağa və uyğun tərəflərin nisbətləri bərabərdir. Yəni, belə göstərim, 1-in 4-ə, yəni uyğun tərəflərin nisbətləri, yəni 1-in 1+3-ə, 1-in 4-ə bərabərdir, x-ın 4-ə. Yəni ki, uyğun tərəflərin nisbətləri, aydındır mı? Yəni, buradan x bərabərdir, 1 alınır. Yəni, 18-ci sualda D variantı. 19-cu sual maraqlıdır. Niyə? Trigonometriyadan tanıdığımız bir tipdir. 3 sinus alfa, üstə gəl 6 kosinus alfa, böl kosinus alfa minus 2 sinus alfa ifadəsinin qiyməti tələb olunur. Əgər tangens alfa -5-ə bərabərdirsə. Nə edirəm uşaqlar? Bu kəsrimin hər bir həddini mən kosinus alfaya bölmək istəyirəm. Niyə? Çünki tangens alfa verilib. Tangens alfa. Bax, mən bu kəsrin hər bir həddini, bunların hər birisini mən kosinus alfaya bölürəm. Kosinus alfaya bölürəm gördüyünüz kimi. Məxrəcində də həmçinin kosinus alfaya bölürəm. Təkrar edirəm, kəsrimin hər bir həddini nə edirəm? Kosinus alfaya bölürəm.
beraber. Sinüs alfa böl kosinüs alfa tangens alfa verir. Trigonometriyanın əsas eyniliyinə görə kosinüs alfa kosinüs alfa ilə ixtisar olunur, 6 qalır. Məxrəcində kosinüs alfa 1 qalır. Amma minus 2 sinüs alfa kosinüs alfaya bölünəndə tangens alfa qalır. Belə uşaqlar. O isə bizə tangens alfanın qiyməti mənfi 5 verilmişdir və yerinə yazırıq. 3 tangens alfa, yəni 3 vur mənfi 5, üstə gəl 6. Amma məxrəcində 1 minus 2 vur tangens alfa, yəni 2 vur mənfi 5 yazırıq. Sürətində alınır mənfi 9, məxrəcində isə 11 alınır. Yəni C bəndi doğru cavab olur. Bəli, bəli. İndi uşaqlar 20-ci suala baxaq. Əslində o maraqlı bir məsələyə oxşuyur. Fəza məsələsidir. ABC üç bucağında bucaq B 90-dır və AB katetindən müstəvi keçirilir uşaqlar. Mən onu izninizlə belə çəkim. A, B olsun. C olsun. Bucaq B 90-dır. Belə çəkdim. Sanki bu düz bucaqlı üç bucaq yerə sərilmiş kimi vəziyyətdədir uşaqlar. Və AB katetindən müstəvi, bax, A kat A-dan hündürlük kimi qaldırıram, B-dən qaldırıram və bu AB-dən keçən müstəvi sayılır. Və hal-hazırda AB-nin uzunluğu 15-dir, amma AC, yəni digər katet 17-dir. AC, hipotenuz deyirəm, axı, niyə elə oldu? Hipotenuz AC 17-dir. Təbii ki, 17-nin kvadratını, 15-in kvadratını çıxanda 64 qalır və digər katet 8 sayılır, onu da qeyd etdim. Və AB katetinə keçirilən alfa müstəvisinin C təpəsində məsafəsi 4 cm olarsa, uşaqla buradan bir hündürlük verirəm, buradan belə və buradan bura belə. Uşaqlar, bu məsafədə, yəni bu 4 verilmişdir. Uşaqlar, bu isə hündürlükdür, yəni o elə 8 sayılır, çünki düz bucaqdır, yəni gördüyünüz kimi, mən biraz onu içərdən verdim. Düz bucaqlı üç bucaqdır deyəm, aşağıdakı üç bucaq, ona görə o elə qaldı 8, bəli, bu hissə 8-dir uşaqlar və bura 4-dür və bu tələb edir bizdən, AB katetindən keçirilən müstəvi üç bucaq müstəvisli hansı bucaq əmələ gətirir? Bax, bu bucaq tələb olunur bizdən, bax, uşaqlar, bu bucaq tələb olunur. Bunun qarşısı 4-dür, amma düz bucağın qarşısı 8-dir, ona görə bura olur 30 dərəcə həmin vaxtda, çünki 30 dərəcə bucaq qarşısındakı katet hipotenuzun yarısıdır, ona görə deyirəm uşaqlar. Ona görə 20-ci sualda burada D variantı doğru cavabdır. Belə deyim uşaqlar, bir dəqiqə izninizlə mən onu bir də səliqəli, mən səliqəsizliyi sevmirəm. Bir dəqiqə uşaqlar. A, B, C. Bax, bu düz bucaqdır. AB 15 verilmişdir. AC 17 verilmişdir və mən buranı 8 tapdım. Aydındıma. Və buradan bir müstəvi keçirildi. Yəni, AB katetindən bir müstəvi keçirildi uşaqlar. Və C təpəsinin müstəvidən olan məsafəsi C təpəsinin müstəvidən olan məsafə buradan belə verdim. Buradan belə verdim. Bir dəqiqə uşaqlar, onu bir dənə mavi qələmlə izninizlə. Belə verdim. C təpəsindən olan məsafə, yəni 4 cm. Bu hissə isə 8-dir. Çünki bu düz bucaqdır. Yəni bu hissələr düz bucaq qaldığına elə 8-dir. Və bu bucaq 30 dərəcə yazıldı. Çünki həmin bucaq tələb olunur. Çünki onun qarşısındakı katet 4, amma hipotenuz 8-dir. Və 4, 8-in yarısıdır ona görə. Əla. Davam edirəm uşaqlar. 21-ci sualda maraqlıdır. X... Sistemi mən bura yazdım, birdən görünməz, yəni şəkildən. Yəni deyirəm, bu da var kanalda, amma digər variant tipidir. Bərabərdir 16, yəni x, y, z hasil tələb olunur. Mən tərəf-tərəfə vururam, uşaqlar vuracağım tərəf-tərəfə, bəli tərəf-tərəfə vururam, yəni olar, tərəf-tərəfə vururam, olur x, y, z vurma. Kök altında, yəni kök altıları da vururam. Olur x kvadrat, y kvadrat, z kvadrat olur, bərabərdir. 4 vur 9 vur 16 olur.
Və sonra x, y, z qalır. Kvadrat kök işarəsi altından da x, y, z çıxır, belə deyim. Və sonra buradan x, y, z-in kvadratı alınır gördüyünüz kimi. x, y, z-in kvadratı əgər 4 vur 9 vur 16-ya bərabərdirsə, onda x, y, z hasili 4, 2-nin kvadratıdır. 9 üçün 16, 4-ün. Ona görə burada doğru cavab 24 alınır. Növbəti sual loqarifmadır və maraqlıdır. 2 üzəri loqarifma 100 əsasından 3 bölünsün. LG3, yəni 10 əsasından 3. Və biz bilirik ki, bu LG3 sürətinə qalxanda, yəni LG3 məxrəcdən sürətə qalxırsa, o 3 əsasından 10 olur. Aydınlıq, bəli, 3 əsasından 10 olur. Təkrar edirəm, burada onu bir dənə izninizdə ayrı göstərim uşaqlar. Bu belə bir şeydir, loqarifma 100 əsasından 3 böl LG3. Yəni bu LG3 sürətə qalxırsa, onda loqarifma 10 əsasından 3-dür. O vurulur onun tərsinə, olur loqarifma 3 əsasından 10. Aydındırma, yəni tərsinə qalxır. Ona görə deyirəm, loqarifmanın tərsi. Bəli. Belə. Və vurma, arada vurmadı. 3 üzəri yenə həmin taktika. Loqarifma 100 əsasından 2, vurma LG2. Yəni ki, 10 əsasından 2 məxrəcdədir qalxır. Olur 2 əsasından 10. Belə uşaqlar, maraqlıdır. Mötərizə daxilində və kənarında 2 vurma loqarifma 6 əsasından 5 göstərilib, bərabərdir. 2-nin üzərində hansı proses gedir uşaqlar? 3 ilə gedir. Burada 100 onun kvadratıdır deyə burada 2-də 1 qalır. Bəli, 2 üzəri 2-də 1 qalır. Vurma, burada da 2, 2 ilə gedər. 10 100-dən gedər. Yəni loqarifma 100 əsasından 10 qalar, belə deyim. O isə 2-də 1 edir. Bildiyimiz kimi burada göstərim. Bir dənə loqarifma 100 əsasından 10 qalır. Sadəcə o 2-də 1 edir. Niyə? Çünki 100 onun kvadratıdır. 10 isə 10 üzəri 1-dir. Onlar gedir orada 1/2 qalır, belə deyim. Tamam. Və kənarında isə loqarifma 2 vur loqarifma 6 əsasından 5 və əlbəttə ki 2 bu üstlərin hər birisinə vurulmalıdır, hər birisinə vurulmalıdır, vurulur. Yəni, ya da belə deyim uşaqlar, bir dəqiqə, 2 vurulur deməyim, belə deyim, 2 üzəri 2-də 1-i 3 üzəri 2-də 1-ə vuranda 6 üzəri 2-də 1 edir, belə deyim, ən yaxşısı, ən gözəli. Qalır 6 üzəri 2-də 1, vurulur, loqarifma belə... İndi 2, 2-də 1-ə vurulur, indi daha yaxşı görsənir. Qalır 6 üzəri loqarifma 6 əsasından 5 və o isə 5 edir. Bəli, 6-lar loqarifma əsas eyniliyinə görə 6 və 5 yerinə dəyişsə, 6-lar gedər, orada 5 qalar. Tamam. İndi isə növbəti sual dəsində maraqlı bir sualdır. Tərəfinin uzunluğunun xaricinə çəkimi çevrəsinin uzunluğuna olan nisbəti. Uşaqlar, tərəfinin uzunluğu olsun A. Çox bocaqlı. Tərəfin uzunluğu olsun, xaricdən çəkilmiş çevrəsinin uzunluğu olsun 2πr. Çox bocaqlı da. Bərabərdir kök altında 3 böl 2π olarsa verilmişdir. Və neçə tərəfi var, yəni n tələb olunur. Şagirdlər, uşaqlar. Düzgün en bucaqlıda xaricinə çəkilmiş çevrəsinin radius düsturuna. Bax, mən burada yazıram. Bu çox yaxşı düsturdur. Hər halda tanıyırsınız. A böl 2 sinus 180 dərəcə böl n. Yəni, bu hansı düsturdur uşaqlar? En bucaqlının xaricinə çəkilmiş çevrəsinin radius düsturudur. İndi mən həmin düsturu istifadə edirəm. Yəni, 2 pi vur r deyil. R-in yerinə a bölünsün. 2 sinus 180 dərəcə böl n yazıram. Yazdım. Bərabərdir. Kök altında 3 böl 2 pi. Belə 2 pilər gedir, hər iki A-lar gedir ixtisar. Əla sualdır. Qalır 2 vur sinus 180 dərəcə böl n. Bərabərdir kök altında 3. İndi 2-ni də sağa açsaq, uşaqlar 2-ni də sağa açsaq. Qalır sinus 180 dərəcə böl n. Bərabərdir kök altında 3 böl 2. İndi uşaqlar sinus kök altında 3 böl 2-ni hansı zaman alır? Sinus 60 dərəcədə alır. Demək ki, 180 dərəcə böl n-in 60 dərəcə olması lazımdır. Ona görə buradan belə çıxır ki, n 3-ə bərabərdir. Bəli, bəli.
Cavab 3. Çünki 180 dərəcə bölü 3 60 dərəcə edər. N 3 olarsa, sinus 60 dərəcə kök altında 3 bölü 2-ə bərabər qalması üçün. Bəli, uşaqlar. Az qalıb, səbirli olun. 24-cü sualdayıq. Ola bilər bunlardan hansısa bir iştirak etsin. Ola da bilər, olmaya da bilər. Yenə də əsas odur ki, biz təkrar edirik, biz məşğul oluruq. 24-cü sual düzgün 6 bucaqlı prizmadır uşaqlar. Mən fəza cisimidir, onun düzgün 6 bucaqlı prizma çəkmək lazımdır. Nə deməkdir? Yəni, oturacaqlar düzgün 6 bucaqdır. Prizmanın oturacaqları düzgün 6 bucaqdır. Problem yoxdur, onun bütün yan tellərini çəkməsəm də olar. Və onun böyük diagonal kəsiyi, onun oturacağın böyük diagonalı, yəni üst oturacağın və alt oturacağın böyük diagonalı arasında qalan sahə onun böyük diagonal kəsiyi adlanır. Belə. İzninizlə onu ayrı bir qələmdə göstərim uşaqlar. Fəza belədir, yəni rəngli qələmlərlə işləyəndə daha gözəldir. Belə uşaqlar, bax, bu onun böyük diagonal kəsiyidir uşaqlar. Bu nədir? Bu prizmanı mənim qırmızı qələmlə göstərdiyim böyük prizmanın böyük diagonal kəsiyinin sahəsidir. Niyə o böyük diagonal kəsiyinin sahəsidir? Çünki oturacaqların böyük diagonalı hal-hazırda, yəni onlar arasında qalan. Yəni, bura 2A-dır, belə deyim, bura 2A-dır. Çünki biz bilirik ki, 6 bucaqlı da böyük diagonal tərəfin 2 qatıdır. Bəli, bəli. Bu isə prizmanın hündürlüyü də haş qoydum. Və diagonal kəsiyin sahəsi 1 olaraq verilmişdir. Yəni, bu diagonal kəsiyin sahəsi, yəni o düz bucaqlıdır və eninin uzunluğuna olan hasi, yəni 2 A vur H bərabərdir 1 verilmişdir. O isə A H bərabərdir 1 bölü 2 deməkdir. Bu qalsın burada uşaqlar. Bizdən tələb edir prizmanın yan səthini. Şahidlər, prizmanın yan səthi esyan pH-dır. Yəni P vur H, yəni oturacağın perimetri vur hündürlük. Perimetr isə 6 A-dır. Çünki düzgün 6 bucaqlıdır, 6 tərəfi var, 6 A-dır. H-ı da yazsaq yanına 6 AH axtarılır. Hansı ki AH bizdə var. AH bizdə var. Yəni 2-də 1-dir onun qiyməti. Ona görə 6 vur 2-də 1 3 doğru cavabdır. Maraqlıdır. Aydın oldu mu? Böyük diagonal kəsiyin sahəsi 2 A vur H. AH oradan 2-də 1. Esyan tələb olunur. Esyan P vur H-dır. Yəni oturacağın perimetri vur hündürlük. Oturacağın perimetri sadəcə 6 A-dır. Ona görə 6 A vur H axtarılır. Hansı ki AH-ın qiyməti 2-də 1-dir. 6 vur 2-də 1 cavab 3-dür. Sonuncu sualdayıq. 25-ci sual maraqlıdır. Ola bilər uşaqlar iştirak etsin. 4-cü dərəcədən 2 minus kök altında 5 4-cü dərəcədən belə bir ədəddir. Biz bilirik ki 4-4-lə gedir. Amma ədəd nə olur uşaqlar? Ədəd nə olur? Modulda. Modulda cütlə cüt gedəndə belə deyim modulda çıxır ədəd. Amma təklə tək gedəndə olduğu kimi çıxır, modulundan çıxmır. Belə uşaqlar, 2 çıx kök altında 5-in modulu isə təbii ki kökdə 5 minus 2 edər. Hansı aralığa daxildir, onu dəqiqləşdirək. Uşaqlar, yuvarlaq olaraq, belə deyim, yuvarlaq olaraq kök altında 5, ümumiyyətlə tam hissəsi 2-də, amma təqribən 2.1 bir dənə qoyaq. Ya 2.2, ora problem deyil, olsun 2.1, kök altında 5 yuvarlaq 2.1 qəbul etdim. Minus 2, 0, tam 10.1 etdi və gördüyünüz kimi onun A ədədi 0-1 arasında sayılır. Yəni, 1-ə uyğun gələn, burada C bəndi, bir də tam hissəsi, yoxdur. Bir dənə 1-ə C uyğundur. İndi uşaqlar, mən ikinci bəndini onu göstərim sizin üçün. A bərabərdir. Bax, bu mən deyəndir. Yəni, üçüncü dərəcədəndir. Bax, bu ola bilər. Gəlsin uşaqlar. Yenə deyirəm, diqqətli olun. Yəni, bu, burada təklə tək gedəndə ədəd olduğu kimi çıxır. Aydındır mı? Ədəd olduğu kimi çıxır. Modulda çıxmır. Necə var? Elə çıxır. Necə var? Elə 2 çıx kök altında 5. İndi isə uşaqlar, onun gəlin hansı aralığa düşdüyünü təyin edək. Kök altında 5 olsun təqribən 2.1 və çıxanda qalır mənfi 0.1 və mənfi 0.1 isə təbii ki, mənfi 1-0 arasında sayılır. Tam hissəsi isə mənfi 1-dir uşaqlar. Bəli, bəli. Mənfi 0.1-in tam hissəsi mənfi 1-dir. Həqiq ədədlərdən bilirik. Çünki ədədin tam hissəsi ondan kiçik olan ən böyük tam ədədə deyilir. Mənfi 0.1-in tam hissəsi mənfi 1-dir. Ona görə uşaqlar belə çıxır ki, 2-yə uyğun gələn B və Y-dir. Belə. 3-ə, uşaqlar 3-ə də baxaq, bitirsin. A bərabərdir kök altında 3, üstə kök altında 15. Böl kök altında 12.
Nə bilim uşaqlar, bunu necə yazaq? Təqribən kök altında 3 metrizə xaricinə çıxarsaq, yəni 2 qalar bunun sürətində. Yəni bu 2 kök məxrəcində, üzr istəyirəm, 2 kök altında 3 deyil onun məxrəci. Sürətində kök altında 3 metrizə xaricinə çıxarsaq, 1 plus kök altında 5 qalar və kök altında 3-lər ixtisar onlar A ədədi kökdə 5 plus 1 böl 2 sayılar. Və kök altında 5-in yenə yuvarlaq hissəsi olsun 2 onda 1 üstünə 1 gəlib 2-yə böləndə, yəni 3 onda 1 böl 2 təqribən 1 tam nə qədər edir? Olsun 1 tam onda 1 problem deyil. Yəni belə çıxır ki, A 1 və 2 arasındadır sayılır. Yəni uyğun olan 3-ə A-dır. Tam hissəsi 1, tam hissəsi 1, yəni D də ona uyğun gəlir. 1 tam onda 1-in tam hissəsi 1-dir. Yəni, belə uşaqlar, bu qədər bitirdik. 2017-ci il, birinci qrup, ikinci variant. Artıq az vaxtımız qalır, düzdür bugün. Hər halda yenə mən videolar yerləşdirəcəm uşaqlar birinci qruplara görə. Sağ olun, sizə uğurlar.